Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəki təqdim edirik. Xırdalan şəhərində tam mərkəzdə, icranın qarşısında gözəl bir yerdə yerləşir. 4 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Girişdə solda belə bir sanitar qovşaq var. Bütün gördüyünüz əşyalar hər biri evdə qalır. 2 otağa düzəlmə bir mənzildir. Burada belə bir mətbəxi var. Burada belə bir yataq otağı var. Burada belə bir qonaq otağı var. Qonaq otağından balkona çıxışı var. Tam əşyalı bütün əşyalarla birlikdə 64 bin manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.